Fason Radyo. Merhaba değerli dinleyicilerimiz. Bugün 14 Ekim 2025 Salı, Bakü Stüdyosu'ndan herkese merhaba. Fason Radyo'da Azerbaycan'dan haberler programına hoş geldiniz. Ben Özlem. Mən də Ali. Bütün dinləyicilərimizi salamlayıram. Özlem, günaydın. Notları önüne koymuşsun yine. Gündem bayağı hareketli görünüyor. İlk sırada bir dava var. Toplum TV davası. Delil olarak sunulan bir şey metro kartı çıkmış. Bu çok ilginç. Nedir bu olayın aslı? Bəli, Özlem xanım. Bu Toplum TV işi kimi tanınan bir məhkəmədir. Qurucu Ələsgər Məmmədli məhkəmədə deyib ki, evindən tapıldığı iddia edilən maddi sübutlar saxtadır. Məsələn, bank kartı deyə təqdim edilən kartlardan biri 27 il əvvəl istifadə müddəti bitmiş tələbə kartı, digəri isə Tbilisi metro kartı çıxıb. Mənbə Meydan TV'dir, onu da qeyd edim ki, daha müxalif bir media orqanıdır. Bir saniye, maddi sübut dedin. Bizde maddi kelimesi daha çok parayla ilgili kullanılır. Burada fiziksel delil anlamında mı kullanıyorsun? Bəli, tam olaraq elə. Fiziki, yəni əllə tutulan, gözlə görülən dəlil mənasında. Çox doğru təxmin etdiniz. Anladım. Yani fiziksel delil diye sunulan şey 27 yıllık metro kartı çıkmış. Vay be, insan eski eşyalarını atmaya korkar vallahi. Ne zaman delil olacağı belli olmaz. Notlarda bir STK davası daha var. Aktivist Nergiz Muhtarova'nın davası başlamış. Bu da benzer bir durum mu? Bəli, bu da vətəndaş cəmiyyəti fəallarına qarşı açılan davalardan biridir. Nərgiz Muxtarova çirkli pulların yuyulması kimi ittihamlarla mühakimə olunur. Vəkillərin etirazları qəbul edilməyib və növbəti məhkəmə iclası oktyabrın 27-sinə təyin edilib. Bu xəbərin mənbəyi isə Azadlıq Radyosudur. Anlıyorum. Geçelim mi ekonomiye? Dünkü yayınımızda da konuşmuştuk. Enflasyon meselesi bitmiyor. Bugün de bir uzman çıkmış, hükümet düşük gösteriyor demiş. Elədir. Kənd təsərrüfatı üzrə mütəxəssis Vahid Məhərrəmov deyir ki, Azərbaycanda son bir ildə qiymətlər hökumətin açıqladığı rəqəmin 2 qatı, yəni %16-17 artıb. Dövlət Statistika Komitəsi isə illik inflyasiyanı %5,7 elan etmişdi. Mütəxəssisə görə hökumət maaş və təqaüdlərə artım etməmək üçün rəqəmləri bilərəkdən aşağı göstərir. Bu da Meydan TV'nin xəbəridir. Resmi rakamlarla halkın yaşadığı gerçekliğin farklı olması hikayesi nedense bana hiç yabancı gelmiyor. Bu durumla bağlantılı sanırım ilaç ve tıbbi malzeme harcamaları da fırlamış. Bəli, kəskin şəkildə artıb. Dövlət Statistika Komitəsinin məlumatına görə əhalinin əczaçılıq məhsullarına və tibbi ləvazimatlara xərcləri ötən illə müqayisədə %21,5 artaraq 647 milyon dollara çatıb. Bu da hayat pahalılığının bir başka yüzü işte. Notlarda bir de Dünya Bankası raporu var. Azerbaycan ekonomik büyümede komşularının gerisinde kalmış diyor. Təəssüf ki, elədir. Dünya Bankının hesabatına görə Azərbaycanın ümumi daxili məhsul artımı Cənubi Qafqazdakı qonşuları olan Ermənistan və Gürcüstandan geri qalıb. ÜDM yani bizdeki gayri safi yurt içi hasıla. Anladım. Biraz da dış siyasete bakalım. Bakü'de kritik bir zirve varmış Rusya ve İran'la. Bəli, dünən Bakıda Azərbaycan, Rusiya və İran nümayəndə heyətlərinin üç tərəfli görüşü keçirilib. Nəqliyyat, enerji və gömrük sahələrində əməkdaşlığın gücləndirilməsi müzakirə olunub. Bu bölgədəki strateji nəqliyyat dəhlizləri üçün önəmli bir addımdır. Peki, programı kapatmadan biraz da içimizi ısıtan haberlere geçelim. Bakü'de Türkmenistan Kültür Günleri başlamış. Elədir. Heydər Əliyev Mərkəzində möhtəşəm bir mərasimdən açılışı olub, iki qardaş ölkə arasında mədəni əlaqələri gücləndirmək məqsədi daşıyır və böyük maraqla qarşılanıb. Ne güzel. Bir de Donald Trump'tan Cumhurbaşkanı Aliyev'e bir övgü gelmiş. O çok büyüklü bir lider demiş. Bəli, bu da maraqlı bir xəbərdir. Misirdə keçirilən Yaxın Şərq sülh zirvəsində Donald Trump Prezident İlham Əliyev haqqında danışarkən bu ifadələri işlədib. Bu da Trend Agentliyinin xəbəridir. Siyaset ilginç. Ali, bugünkü notlar için çok teşekkürler. Yine her şeyi detaylıca derlemişsin. Mən təşəkkür edirəm Özlem. Fason Radyo'da Azerbaycan'dan haberlerin bugünlük sonuna geldik. Yarın yine aynı saatte buluşmak üzere. Hoşça kalın. Fason Radyo.